Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzində, Heydər Parkının qarşısında qanuni 3 otaqlı, ümumi sahəsi 124 kvadrat olan kupçalı mənzilimiz satışa çıxarılıb. Mənzilimizin biz koridor hissəsindəyik. Yeri keramik qranitdir, altı istipoldur. Burada pirxojni şkaf qoyulub. Sanitar qovşaqları da göstərək mənzilin. Bu ayrı-ayrılıqda yerləşir. Bura birinci sanitar qovşaqdır. Qaz, su, işıq daimdir. Heydər Parkının dediyim kimi qarşısında yerləşir. 12 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Keçək mənzilin yataq otağı, geniş bir yataq otağı. Əşyalar hamısı mənzildə qalacaq. Buradan da eyvana çıxışı var. Bütün otaqlardan eyvana çıxışı var. Kondisioner Samsung kondisionerdir. Keçək o biri otaqları göstərək. Çox gözəl mənzildir. İpotekası ayrılmış müştərilər də bu mənzili əldə eləyə bilər. Bura mənzilin gördüyünüz qonaq otağı. Belə bir qonaq otağıdır. Hər otağın görürsünüz kondisioneri var. Bu əşyalar da qalır. Yenə də eyvana buradan çıxışı var otaqların. Baxışı da normaldır. Tam mərkəzdə yer kupçalı 124 kvadrat. Geniş bir mənzildir. Bura ikinci bir yataq otağıdır. Bura yəni uşaq üçün uşaq otağı kimi də istifadə edə bilərsiniz, görürsünüz. Uşaq döşəklər, kondisioner burada da Samsung'dur. Dediyim kimi mənzildə 3 sənə hazırda kondisioner mövcuddur. Başqa əşyalar da var. Bura mənzilin əsas keçək göstərim mətbəx hissəsidir. Burada dördüncü kondisionerlə belə var. Görürsünüz. Mebellər hamısı yenidir. Soyucunu göstər. 124 kvadrat kupçalı mənzildir. İpotekası dediyim kimi ayrı müştərilər də bu mənzili əldə eləyə bilər. Dəyərli kanal izləyicilərimiz, bu mənzil ilkin olaraq 197 min manata satışa çıxarılıb. Mənzili əldə etmək istəyən müştərilərin bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərin çıxdısa sizin də məlumatınız olsun. Sağ olun.